Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Əkbər Əlizadə Türkiyəyə istirahətə yollanıb. Axşam Müqtaz xəbər verir ki, aktyor dincəldiyi anları sosial media hesabında izləyiciləri ilə bölüşüb. Həmin görüntülər izləyicilərin marağına səbəb olub. Paylaşma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Söz gedən görüntüləri təqdim edirik. Buyurun, izləyin.